Rusiya döyüş gəmlərini Kırımdan Gürcüstanın işğal altındakı Abxaziya bölgəsinə köçürməyə hazırlaşır. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsindən rəsmisi Vadim Skibitski bildirib. O qeyd edib ki, Rusiya döyüş gəmlərindən bəzilərini Kırımdan Novorossiyskə çəkib, lakin burdakı liman Rusiyanın Qara dəniz donanmasının bütün gəmlərinin yanaşması üçün lazım olan imkana malik deyil. Ona görə də Kremlin bu məqsəddə Gürcüstan ərazisindən istifadə etmək qərarına gəlib. Skibitsky qeyd edib ki, Rusiya döyüş gəmləri üçün baza kimi istifadə etmək məqsədi ilə Gürcüstanın işğal altındakı Abxaziya regionunun Qara dəniz sahilindəki Ochamçir şəhərində dib dərinləşdirmə, liman infrastrukturunun yenidən qurulması işlərini davam etdirir. Ukrayna rəsmi isə qeyd edib ki, Rusiya artıq müharibənin Kırım ərazisinə çatdığını başa düşüb. Xüsusi əməliyyatın başladığı gündən indiyə qədər Ukraynanın 508 təyyarəsi, 253 helikopteri, 8176 pilotsuz uçan aparatı, 441 Zenit raket kompleksi, 12882 tank və digər zirehli texnikası məhv edilib. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqran Kaşenkovun sözlərinə görə, bundan başqa 1169 reaktiv yayım atəş sistemi, 14583 xüsusi hərbi avtomobil texnikası, 6853 artilleriya və mina atan sıradan çıkarılıp